Dostlar salam. Bugün size bir mesele hakkında məlumat vermek istedim. Yani bir problemi bölüşmek istedim. Bildiğiniz gibi bizim rutin olarak gündelik kulak burun boğaz hekimlerinin praktikasında belki de en çok icra ettikleri əməliyyatlardan birisi burun eti veya adeno əməliyyatıdır. Adenotomiya burun eti əməliyyatı. Bu əməliyyatdan sonra biz bəzi ağırlaşmalar gördük. Bunların içinde kalıcı ağırlaşmalar olabilir. Çok nadiren ama olabilir. Onlardan birisi hakkında məlumat vermek istedim. Bu daha çok bizim genç həmkarlarımızın öz praktikalarında fikir vermeli oldukları, nəzərə tutdukları, tutmalı oldukları belki de bir problemdir. Ama söhbeti işte genç həmkarlarımızdan getmir. Həm gençler, həm orta yaşlı ve daha uzun müddət praktikası olan həkimlerimizin belə rastlaşa biləcəyi, belə deyim, başına gələ biləcəyi bir problemdir. Nədir problem? Bir müayinə göstərəcəm sizə, göstərə-göstərə də bu barədə məlumat verəcəm. Bu yaxınlarda, mən belə deyim, şəxsi praktikamda belə qalıcı problem olmayıb, amma 2-3 belə xəstə görmüşəm. Bunlardan birisi də bu yaxınlarda bir il öncə bir dostumuz tərəfindən, bir həmkarımız tərəfindən əməliyyat olunmuş bir pasientimizdir, 13 yaşında bir oğlan uşağı, bir balamız. Əməliyyatdan sonra xəstəmizin deməli səs tellərində, səsində bir belə qalıcı bir tıntınlıq əmələ gəlir. Qalıcı bir tıntınlıq. Baxın, bir müayinəsini göstərəcəm indi onun. Burnun müayinəsini. Deməli, bu nahiyə burun qulaq həmin gəniz deyilir arasında həmin acıma ödünü olduğu hissədir. Əməliyyat çox ideal olunubdur. Belə baxsaq, bir il öncə əməliyyat olunub, tam normal olunub. Burada adenoid toxuması olurdu, o yoxdur hal-hazırda. Tubar, badamcıqlar yerində də bizim ən çox əməliyyat zamanı fikir vermək istədiyimiz, diqqətli olduğumuz məsələlərdən birisi. Yəni, cərrahi olaraq əməliyyat ideal vəziyyətdə keçirilib. Lakin nə olur? Əməliyyatdan sonra dediyim kimi qalıcı bir tıntınlıq. Anasının bildiyinə görə artıq sosial həyatını belə mənfi yönlən təsir altında buraxan bir problem. Yəni, artıq uşaq məktəbdə dostları da, çox da dostlarının da söz qura bilmir, səsi daha fərqli çıxır və indi videonu işlədən zaman, çalışdıran zaman səsin necə çıxdığını hiss edəcəksiniz və nədir səbəb? Yəni, bunu müayinə edək. Normalda bu müayinə bu hissə burun çəpəridir, burnu qulaqdır, bu yumuşaq damaqdır və burnun dibi yumuşaq damaqdır, arxasının dibi belə deyil, burun arxasıdır. Biz danışan zaman, normal danışan zaman bu yumuşaq damaq, həmin o dilçəliyimizin asıldığı hissə, yəni həmin hissə qalxaraq burun qulağın arxa divarına toxunur, orada bir tam bir bağlanır və vakum yaranır. Bizim səsimiz normal çıxır. Amma bu uşağın səsinə fikir verən zaman, baxın, Coca-Cola deyən zaman daha rahat üzə çıxır həmin tıntınlıq. Daha rahat, bəlkə siz eşitdiniz. Nə var burada? Deməli, normalda müayinə edən zaman biz bir burun boşluğunda, hələ 12 yaşında bir uşağın endoskopik müayinəsini edən zaman ki, buruna yad bir cisim daxil olur. Çox da rahatlıqla bütün bu nahiyəni görməyə bilərik. Yəni, belə arxadan düşün, hələ burun boşluğundan duraraq, mən bütün burunları görürəmsə, bu deməkdir ki, burada bir problem var, bir anatomik bir problem var. Nədir problem? Burun çəpəri əslində bu nahiyədə deyil, biraz daha irəlidə bitməlidir. Bu nahiyəyə kimi gəlməsi lazımdır. Mən ta bura kimi gələndən sonra bu tam deyək ki, sağ tərəfi görməliydim. Çünki sol tərəfdən daha olmuşam. Yəni burunların sağ tərəfini ancaq o zaman görə bilərdim. Amma endoskopu biraz içəri daxil etdikdən sonra görürəmsə, burada bir üst damaq, sərt damaq problemi olduğu ortaya çıxır. Yəni, gizli bir yarıq damaq var bu uşaqda. Gizli bir yarıq damaq. Biz bunu görə bilirikmi? Hal-hazırda görə bilirik. Amma əməliyyatdan qabaq görə bilərdikmi? Bəlkə də yox. İndi mən ikinci bir müayinəni göstərəcəm sizə. İkinci bir müayinə. Bu, ağız içindən olunan müayinədir. Ağız içindən olunan müayinə. Baxın, sərt və yumuşaq damağın müayinəsidir. Normalda
biz bu lahiye kimi bir sert damak görmemiz lazımdı. Ama ne var işte? Bir de özgür zaman daha rahat görsenir, açıklık var. Yani latent veya gizli bir yarık damak var uşaqda. Gizli bir yarık damak olduğuna göre hatta bu lahiyede seyirli kişi o kadar nazik ki o his olmuş. Gizli bir yarık damak olduğuna göre danışan zaman, artık danışan zaman, hani bir de bakın yarık bir dilçeyi var, ikili bir dilçeyi var, haça da değerlendirik, ikili bir dilçeyi var. Bu cür hastaları muayene edildikse ameliyattan önce mütlak bu nahiyeni, yani damağı, üst damağı mütlak muayene etmemiz lazım. Ya bir şifatinle veya elimize bir elcek gerek parmağımızla bir o nahiyeye dokunmamız lazım. Çünkü adenoid böyük olan zaman, ki anasının da bildiğine göre evveden çok büyük adenoid olup ciddi bir teneffüs problemi olurdu durumda. Çok testis hastalarından hem burun problemi olan, adenoidit olan, aynı zamanda testis siroz atitle de, yani orta kulağın da bir problemiyle hastalarından bir uşağı olup belki de adenoid orada duran zaman bu yumuşak damak bir balaca hareket edilen kimi o adenoide tokunduğu için bu problem çok da nezere çarpmıyor. Hem seste problem olmuyor hem de aynı zaman dediğim gibi muayene oynayan zaman bakı gördüğümüzü görmeyebilirdik. Yani bu hissini. Ama emeliyattan sonra bu yüze çıkır ve teessüf ki artık kalıcı dediğim gibi bir problemdi. Tam kalıcıdır mı? Yok. Çünkü bunun artık diye başka bir cerrahi, üstüne cerrahlar taktiler. Vatanımızda yani icra olan ameliyatlar var. Bu nahiyede aparılmış bir ameliyatla, plastikayla, hemen nahiyenin plastikasıyla bu problem ortadan kalkar ve sesteki problem de ortadan kalkar. Yani hem o tıntınlık da ortadan kalkar. İnşallah ve problem tamir çözülür. Ama dediğim gibi o zamana kimi bir hemen bu pasiyentimizin yaşadığı ve ailesinin yaşadığı bir problemdi bu. Bunu nezerden kaçırmamamız lazım. Ümumiyyətlə, mütləq əgər adenoid əməliyyatı edəcəksə, burun əti əməliyyatı edəcəksə, mütləq burun udlağı, burun yollarını və burun udlağı normal bir endoskopik müayinəsini eləməmiz lazımdır. Oradakı problemi tam dəqiq qiymətləndirməmiz lazımdır. Sonra isə əməliyyatı eləməmiz lazımdır. Yəni buna, dediyim kimi, həmkarlarımın fikir nəzərində tutmasını istəyirəm. Çünki bu təəssüf ki biz bu müayinəni çox da bəlkə də dəqiq icra eləmirik. Hələ bir yumşaq damağa, daha sonra üst damağa çox da fikir vermirik təəssüf ki bu hallarda, amma mütləq müayinə eləməmiz lazımdır. Hər bir xəstəmizi bu problemə görə dəqiqləşdirməmiz lazımdır. Ondan sonra əməliyyata girməmiz lazımdır. Yani bunu nəzərinizə çatdırmaq istəyirdim. Belə baxanda dediyim kimi çox rutin, çox həddən artıq çox icra olunan bir əməliyyat, amma bu cür bir fəsadla da nəticələnə bilər. Nə qədər biz cərrahi olaraq mükəmməl işləmiş olsaq da, amma belə bir qalıcı problem yarana bilər uşaqlarda. Ona görə də diqqətli olmamız lazımdır. Bunu nəzərdə tutmanızı istəyirəm. Yəni onunla bağlı, dediyim kimi təkrarlandığı üçün artıq ikinci, üçüncü xəstədir artıq belə gördüyümüz xəstə. Ona görə bu barədə bir məlumat verməyi özümə borc bildim. Hər kəsə uğurlar bu koronalı günlərin tezliklə bitməsini dünyamıza, vətənimizə belə azad xəstəliksiz günlərin qayıtmasını diləyərək burada bu videomu bitirirəm. Dinlediğinize göre teşekkür ediyorum.